Sevgi olsa əgər, pul da gözümə görünməz, başqa şeylər də görünməz, çətinliklərdən də keçərik və s. İndi yaxşı, bu sevgi nədir, doktor desəniz, mövqeyim var bu barədə. Kişi və qadın təbiətində sevgi fərqlidir. Baxın, bu əlimlə göstərəcəm. Baxın, bu görürsünüz, smaylik var da. Bax, burada kişi və qadın sevgisi bir yerdə budur. Burada kişi sevgisi kənardakıdır, qadın sevgisi içəridəkidir. Necə izah edirəm bunu? Bu gördüyünüz 4 dənə barmaq kişinin sevgisinin 80% ağıllı olmalıdır. Ağılla, dərrakə ilə, 20% cinsi cazibə ilə. Kişidə emosional tərəfdən çox ağıl və seks rol oynayır. Bir yuxarı, bir aşağı mərtəbə. Orta mərtəbə var, emosiya, hissiyat, o qadındadır. Qadın hissləri ilə, emosiyalı ilə, doğmalığı ilə bağlanır. Kişi ağıl və sekslə bağlanır. Belə ailə dağılmır. Qadın kişinin seksual və ağıl tələbatını ödəyir. Yəni kişiyə ağıllı olmağa yol verir, kişinin ağlına güvənir və cinsi həvəsini maksimum təmin etməyə çalışır. Kişi də buna yol verir. Təbii dırnaq arası namus hekayəsini kənara çıxaraq, yataqda, qaranlıqda yapdıqlarını heç kimə danışmayaraq cinsi fantaziyadan qadından istəyə bilir. Kişi qadına nə verməlidir? Bayaq dedim axı ortadakı emosiyalar. Kişi də qadının hisslərinə, doğmalığına, nəvazişinə diqqət edir. Ona qarşı nəvazişli, hisslərinə hörmətli davranır.